Müəllim, qardaşım tutmuşuq, neyniyək? O başına oynat. Qardaşının yerini tap. Harda dala qardaşım, ne görürüm? Valla bilmirəm, görmədim qardaşım hara getdi. Deyəsən qardaşın harda olduğu. Müəllim, arxamıza polislər düşdü. O yuvuzu yerə soxun. Polisləri birtəhər azdır. Bütün postların diqqətinə. Ağ Niva klubun qabağından çıxdı. Nömrəsi yoxdur. Diqqət, diqqət. Əgər hər şey olduğu kimi danışsan, səni buraxarıq. Dedim ki, görmədim. Ərzəmi yazıb vermişəm. Necəsən balaca? Götür bu pulu. Əmi, mən kağız yığıram. Pul dilənmirəm. Bu da kağızdır da. Çox sağ ol. Fuad, təcili maşına min. Getməliyik. Yaxşı, yaxşı, minirəm. Fuad, bugün sənin ilk təslimat günündür. Hiss edirəm ki, sən bunu çox yaxşı bacaracaqsan. Biz yaxşı bir ikili olacaq, Fuad. Oldu müəllim, narahat olmayın. Mən bu işi həll edəcəm. Səsim mənə hiss elətdirir ki, qarşıma çıxan qara pişik hər şeyin yanlış olduğunu üzmə bilir. Amma başqa yolum yox idi. İlqar müəllimin salamı var. Ay, götür bunu. Mən görməmsən, oldu mu? Bəli, Fuad. İşini çox qəşəng yapdın. Gördüyün avtomobil mənim sənə hədiyyəmdir. Bundan sonra növbəti gedəcəyin yerlərə bu avtomobillə gedə bilərsən. Müəllim, bu çox qəşəng bir hədiyyədir. Çox sağ olun. Gerçəkdən bilmirəm nə deyim. Oldum aydı azadlıq rəşidi və sairə mərkəzi banklar Respublika saraydı. Burada qalan bilər Yaman sənsənmi? İlqar müəllimin salamı var. Dedi ki, bu sənə satacaq, gəl. Köhnə məhəlləmizdən hər yerə salam və mən tamamı etü pesliyə всем бакинцам посвящаю.
Salam Fuat. Keçən dəfə nə oldu, nigaran qaldım. Hey, deməyə başımıza oyun gəldim. Qardaşımın söhbət düşdü, zat biraz qarışıq məsələdir. Axşam nəsə işim var, gəzməyək. İstəyərdim. Amma Lalə ilə olacam o gün, işim var. Oldu, sağ ol. Nərgiz, harda qaldı? Oldu papa, gəlirəm. Ay baba, bax mən sənə azadlıq vermişəm. Mən sənə pis adı olmamışam. Amma demişəm ki, o b***yə köpək oğlu ilə danışma. Barbaretto qaynata. Nətərsən Layla, hara gedirsən? Salam Fuat, nənəmi gözləyirəm. Pensiyasını çıxardacağım. Nərgiz, mən də axı səndən olacaq deyəsən bu gün. Yox, mənlə danışmayın. Elə? Ha, yaxşı, sağ ol.